Ermənistan'ın Hraparak gazetinin yazdığına göre, Vaqaşet Arutyunyanın Ermənistan'ın Rusya Federasiyasına səfir təyin olunmasından 8 ay müddət keçsə də, o hələ də etimadnaməsini Rusya Prezidenti Vladimir Putin'e təqdim edə bilməyib. Gazet qeyd edir ki, diplomatik dairələrdə belə bir fikir var ki, Rusya Federasiyasının Prezidenti bu yolla Ermənistan Baş Nazirinə və onun təyin etdiyi səfirə qarşı öz xüsusi münasibətini nümayiş etdirir. Çünki Rusiyanın rəsmi dairələri Ermənistan hakimiyyətindən çox narazıdır. Arutyunyanın səfir kimi fəaliyyətindən narazı olan Paşinyan vəzifəyə başqa namizəd tapmağa hazırlaşır. Ermənistan hakimiyyəti tərəfindən bu prosesi süni surətdə şişirdən başqa bir versiya da var. İrəvan Ermənistanın Rusiya Federasiyasındakı səfirliyindən məlumat alıb ki, Vaqaşek Arutyunyan Moskvada qapalı görüşlər zamanı dəfələrlə Nikol Paşinyanla heç bir əlaqəsinin olmadığını, özünün Rusiya yönümlü şəxs olduğunu və baş nazirin siyasəti ilə razılaşmadığını bildirib deyə qəzet yazır.